Sənə məktub yazıram, yazıram ki bağışla. Burada hava pis keçir, ara vermir yağışlar. Tək yatıb tək durmaqdan bezdirmişəm otağı. Bilirsən, tənha olur yalqızların yatağı. Yalqızlar az yuyunur, gəlir yalqızlardan iy. Çayları soyuq olur, yeməkləri alaçı. Çirkli ayaqqabılar, dibi yanmış qazanca, bir qırıqda ümid var, qayıdacaq qaçansa. Yalqız sabaha baxmır, arzulayır keçmişi. Çox miskin mənzərədir ev yığışdıran kişi. Hələ bunun gecələr içib ağlamağı var, saçın daramamağı, saqqal saxlamağı var. Üstəgəl pəncərədən gözünü yola dikmək, gəlməyini gözləmək, qadın həsrəti çəkmək. Dərd ağır, hava da pis, ara vermir yağışlar. Sənə məktub yazıram, yazıram ki bağışla.